Oktyabrın 20-sində Azərbaycan Milli Elmlər Akademiyasının İctimai Elmlər Bölməsinin Elmi Şurasının növbəti iclası keçirilib. İclasda Azərbaycan Milli Elmlər Akademiyasının vitse prezidenti vəzifəsini icra edən İctimai Elmlər Bölməsinin Elmi Şurasının sədri Akademik Gövhər Baxşəliyev açaraq tədbirin gündəliyini iclas iştirakçılarının diqqətinə çatdırıb. Akademik Gövhər Baxşəliyev iclasda Heydər Əliyev və Azərbaycanın tarixi torpaqlarının qorunması mövzusunda məruzənin dinləniləcəyini bildirib və vurğulayıb ki, ulu öndərin ictimai, siyasi, tarixi, fəlsəfi görüşləri elmə, alimə verdiyi dəyərlərlə bağlı 2023 ildə bölmənin Elmi Şurasına 4 məruzə dinlənilib. Daha sonra Azərbaycan Milli Elmlər Akademiyasının Abbas Qulağa Bakıxanov adına Tarix İnstitutunun Əliyev Şünaslıq Şöbəsinin aparıcı elmi işçisi, tarix üzrə fəlsəfə doktoru dosent Leyla Hüseynova, Heydər Əliyev və Azərbaycanın tarixi torpaqlarının qorunması mövzusunda məruzə edib. Leyla Hüseynova bildirib ki, 2023-cü il Azərbaycanın müasir tarixində xüsusi yer tutub. Ulu öndər Heydər Əliyevin 100 illik yubileyinə ən böyük töhfə Azərbaycan Respublikasının suverenliyinin ərazi bütövlüyünün tamamlanması oldu. Tarix üzrə fəlsəfə doktoru Leyla Hüseynova qeyd edib ki, regionda hərbi siyasi üstünlük əldə etmək üçün strateji qurulmalı və əhəmiyyətli zəmin yaradılmalı idi. Əsası xalqımızın lideri Heydər Əliyev tərəfindən qoyulmuş güclü iqtisadi, siyasi, hərbi, ideoloji zəmin üzərində ölkə prezidenti Cənab İlham Əliyev tərəfindən eyni siyasi kursun yüksələn xətlə davam etdirilməsi bugün Qarabağda tarixi ədalətin bərpasına gətirib çıxarıb. Onun sözlərinə görə ümumili lider Heydər Əliyevin çoxşaxəli siyasi fəaliyyətində ölkəmizin ərazi bütövlüyünün qorunması, strategiyasının müəyyən olunması və onun uğrunda mübarizəni Azərbaycanın milli maraqlarının ən önəmli məsələlərindən biri kimi daim diqqət mərkəzində saxlayıb. Leyla Hüseynova ulu öndər Heydər Əliyevin ərazi bütövlüyünün təmin olunması sayəsində apardığı siyasətin bugün müzəffər ali başkomandan Azərbaycan Respublikasının prezidenti İlham Əliyev tərəfindən uğurlu həyata keçirildiyini qeyd edib. Məruzə dinlənildikdən sonra mövzu ətrafında müzakirələr aparılıb. İclasda o cümlədən bir sıra elmi təşkilatı və kadr məsələləri də müzakirə edilib. Sonra akademik Gövhər Baxşəliyeva Heydər Əliyev ili çərçivəsində İctimai Elmlər Bölməsinin və müəssisələrin gördükləri işlərdən və qarşıda duran fəlsəfələrdən söz açıb. Akademik Gövhər Baxşəliyeva ölkə başçısının akademik Ziya Bünyadovun 100 illik yubileyinin qeyd edilməsinə dair 28 sentyabr 2023-cü il tarixli sərəncamının icrasına uyğun olaraq hazırlanacaq tədbirlər planına təkliflərin verilməsi məsələsinə dair tapşırıq və tövsiyələrini verib. İclasda Türkiyə Cumhuriyyətinin 100 illik yubileyi, həmçinin Azərbaycanın Tədqiq və Tətəbbü Cəmiyyətinin 100 illiyi ilə bağlı bölmənin elmi tədqiqat müəssisələrində AMIA-nın qəbul etdiyi qərarların icra vəziyyəti haqqında məsələlər müzakirə edilib. İclasda AMIA-nın İctimai Elmlər Bölməsi üzrə 2023-cü il tədris ili üçün fəlsəfə və elmlər doktoru üzrə dissertanturaya və doktoranturaya qəbulun nəticələri müzakirə olunub. Daha sonra 2024-cü il üçün doktoranturaya və dissertanturaya qəbul planına dair təkliflər müzakirə edilib və AMIA-nın rəyasət heyəti qarşısında vəsatət qaldırılıb. İclasda AMIA-nın Fəlsəfə və Sosiologiya İnstitutunun baş direktoru fəlsəfə elmləri doktoru İlham Məmmədzadə 70 illik yubileyi, AMIA-nın Arxeologiya, Etnografiya və Antropologiya İnstitutunun baş direktoru vəzifəsini icra edən tarix üzrə fəlsəfə doktoru Fərhad Quliyev 50 illik yubileyi münasibətilə AMIA-nın İctimai Elmlər Bölməsinin fəxri fərmanı ilə təltif olunublar. Sonunda akademik Gövhər Baxşəliyeva bir sıra məsələlərlə əlaqədar müəssisələrin rəhbərlərinə tapşırıq və tövsiyələrini verib. Leyli Namiq qızı, Fərid Həşimov, Vaqif Vahabzadə, Elm TV.